Demokratik Qüvvələr Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 95 illiyi münasibəti ilə Novxanıda Məmməd Əmir Rəsulzadənin abidəsi önündə miting keçirib. Aksiya iştirakçıları bir kərə yüksələn bayraq bir daha enməz. Azərbaycan, Azərbaycan, Milli Şura elan olunsun. İstefa şuarları səsləndiriblər. Bir kərə yüksələn bayraq bir daha enməz. Bir kərə yüksələn bayraq bir daha enməz. Mitingin aparıcısı İbrahim İbrahimli, Demokratik Azərbaycan ideyası ətrafında birləşən minlərlə insanın Respublika gününü Məmməd Əmir Rəsulzadənin heykəli qarşısında toplaşmasını Milli Birlik nümunəsi adlandırıb. Rəsulzadə irsinin araşdırıcısı, tarixçi alim Nəsiman Yaqublu cəmi 18 ay sürən Azərbaycan Xalq Cümhuriyyətinin demokratik idarəçilik prinsiplərindən söz açıb. Müsavat Partiyasının lideri İsa Qəmbər bildirib ki, Azərbaycan Xalq Cümhuriyyətinin əsas nailiyyəti 1918-ci ildə Azərbaycan dövlətçiliyinin formalaşması olub. Bu eserinin tərkibində dövlətin formal institutlarının saxlanmasına, onun süqutunda isə müstəqilliyin elan olunmasına imkan verib. O hakimiyyəti Azərbaycan Xalq Cümhuriyyəti xadimlərinin fəaliyyətinin unutdurulması ilə bağlı cəhdlərini qeyd edib. Belə ki, hər yerdə Heydər Əliyevə abidə qoyulur, amma heç bir yerdə Rəsulzadə və Elçibəyin abidəsi yoxdur. O, əmin olduğunu bildirib ki, demokratik qüvvələr hakimiyyətin dinc yolla dəyişdirilməsinə nail olacaq və Əliyev rejiminin tarixin arxivinə göndərəcək. Elə bu il, 2013-cü ildə biz Milli Şuranı yaradaraq, bütün demokratik qüvvələri bir araya toplayaraq, bu ildən dəyişiklərə başlamalıyıq. Bu il Azərbaycanda hakimiyyət dəyişikliyi baş verməlidir. Bu il Əliyev rejimi tarixin arxivinə göndərilməlidir. Qarşıdan gələn 5 il ərzində isə Qarabağımızı işğaldan azad eləməliyik. Ölkəmizdə haqqı ədaləti bərpa eləməliyik. Zərri islahatları aparmalıyıq. Azərbaycanın Avro-Atlantik məkana gerçək inteqrasiyasını təmin eləməliyik. Mən inanıram ki, biz bu hədəfimizə çatacağıq. Mən bu yolda sizlərə uğurlar arzulayıram. Tanrı sizləri qorusun, Tanrı Azərbaycanımızı qorusun. El Hərəkatının lideri Eldar Namazov yaxın saatlarda Milli Şuranın elan olunacağını bildirib. 1992-ci ildə Xalq Cəbhəsi hökumətində Daxili İşlər Naziri olmuş İskəndər Həmidov müxalifəti radikallaşmağa çağırıb. Onun fikrincə indiki rejim öz xoşu ilə getməyəcək. O hakimiyyəti şərəfsizə şərəf ordeni, hörmətsizə şöhrət ordeni verməkdə, xalqın sərvətinin talanmasında, yoxsulların evinin olmadığı bir vaxtda dəbdəbəli villaların tikilməsində ittiham edib. Bu hakimiyyəti yıxacaq, yola salacaq. Qoy, qoy demokratlar demokrat yolunu seçsin. Bozqurtlar öz yolunla gedib burada oturan adamları çiğinlərini alıb o prezident aparatında oturtacaqlar. Bu bizim amalımızdır, bu bizim yolumuzdur, bu yolu biz seçmişik. Azərbaycan Xalq Cəbhəsi Partiyasının lideri Əli Kərimli diqqəti Milli Şuranın formalaşdırılmasına yönəldib. O qeyd edib ki, Milli Şura öz sıralarında ictimai-siyasi qüvvələrin geniş spektrini birləşdirəcək. Milli Şuraya ictimai-siyasi qüvvələrin nümayəndələri daxil olacaqlar ki, onlar birlikdə demokratik seçkilər uğrunda hərəkata rəhbərlik edəcəklər. Elan olunsun! Elan olunsun! Hörmətli xanımlar, hörmətli bəylər, sizin bu həmrəyliyinizə, bu vətəndaş mövqeyinizə eşq olsun ki, siz burada elə bir yeşil mövqeyi ortaya qoyursunuz ki, bütün tərəddüdləri aradan qaldırmağa kifayətdir. Rəsulzadə Elçibəy əxlaqını bu ölkədə iqtidar eləməlidir. Mitingdə Məmməd Əmin Rəsulzadənin nəvəsi rəis Rəsulzadə, Cümhuriyyət dövrünün araşdırmaçısı Teyyub Qurban, Xalq Partiyasının sədri Pənah Hüseyin, AXCP Gənclər Komitəsinin üzvü İlham Hüseyin və başqaları çıxış ediblər. Çıxışlarda Milli Şura ətrafında sıx birliyə çağırışlar səslənib. Bugün bura toplanmamızda məqsəd 18-ci ildə yaranmış Cümhuriyyətin Banisi səbələrimiz Rəsulzadəni ziyarət eləməyə gəlmişdi, yəni bugün yaranmışdı həmin gün. Bizim bura toplaşmamızda ikinci məqsəd isə Milli Şuranın elan olunması idi. Biz güman edirdik ki, Milli Şura bugün elan olunacaq. Amma çox təəssüflər ki, bugün tarix təkrarlanıb deyib gəldiyimiz, gözlədiyimiz Milli Şura yaranmadı. Bizə hələ də vaxt dedilər ki, 3 gün, 4 gün gözləyin, Milli Şura yaranacaq.
gözləyirik, Milli Şuranın elan olunmasını istəyirik. Biz ümid edirik ki, müxalifət birləşməsə, bu hökumətin sonuna heç vaxt yaxınlaşa bilməz, heç vaxt bir nəticəsi ola bilməz. Çox qürurlu, şərəfli gündür. İnşallah 3-cü Respublikanda bərpa edib bu Cümhuriyyət Bayramını Azərbaycan Demokratik Respublikasında, gerçək Demokratik Respublikasında qeyd eləyəcəyik. Gördüyünüz kimi bura toplaşanların çox hissəsi gənclərdir və biz gənclər də Azərbaycan Demokratik Respublikasının 3-cü dəfə bərpa eləmək uğrunda mübarizəmizi aparırıq və bundan sonra da aparacağıq. İnşallah bu mübarizəmiz qələbə ilə nəticələnəcəkdir və Azərbaycan hakimiyyətinin ölkədə yeritdiyi antidemokratik siyasətin əleyhinə olaraq biz əks mübarizə aparırıq. Ona görə də bizim mübarizəmiz sözsüz ki, qələbə ilə nəticələnəcək. Məhəmməd Əmir Rəsulzadənin dediyi kimi Azərbaycan 3 rəngli bayrağını bütün dövlətlərdə dalğalandıracaq. Korrupsiya ilə, rüşvətlə tanınan Azərbaycan yox, öz demokratik dəyərlərinə sadiq çıxan Azərbaycan kimi tanınacaqdır.